Bu gördüyünüz binada bir dənə gözəl mənzilimiz çıxıb satışa, orijinal 2 otaq. Daxil olaq mənzilə doğru tanış eləyim sizi, Kupçalı. Xırdalan şəhərindəyik, Kristal bir yaşayış kompleksindəyik. Dəyərli izləyicilərimiz, Xırdalanın tam mərkəzində köhnə və yeni bazarla üzbəüz. Gözəl bir dənə mənzil gəlmişəm çəkilişinə, dəyərli izləyicilərimiz, 65 kvadrat metr Kupçalı. Gəlin təqdimata dəhliz hissədən başlayım. Baxın, belə dəhliz hissəsidir. Burada dolab yığılıb, evin artıq əşyalarını yığa bilərsiniz. Belə geniş dəhliz hissəsi var, görürsünüz, dəyərli izləyicilər. Seyf qapımla təmin olunub. 18 mərtəbəli binanın yerləşir 16-cı mərtəbəsində, orijinal 2 otaq, qanuni 2 otaq. Görürsünüz, burada yerləşir mətbəx. Mətbəxdən balkona çıxışı var. Bəzi səbəblərə görə balkona çıxa bilmirəm. Bəzi əşyalarla, dəyərli izləyicilərimiz, bu evimiz satılır. Kristal bir yaşayış kompleksi. Burada yerləşir hamam, sanuzel, görürsünüz, hamısı quraşdırılıb, aksesuarları tam qaydasındadır. Burada da yerləşir bizim gözəl yataq otağımız. Bu yataq otağı bir balaca işıqsızdır, çünki lüstr yoxdur, adi işıqdır. Ona görə qaranlıq görsənə bilər, amma geniş səliqəli otaqdır. Bəzi əşyalarla, dəyərli izləyicilərimiz, 65 kvadrat kristalda, tam mərkəzdədir. Burada yerləşir bizim gözəl qonaq otağımız. Görürsünüz necə şirin qonaq otağı var, yeni ilə hazırlaşır. Qarşıdan gələn yeni ilinizdə, dəyərli izləyicilərim, təbrik edirəm. Allah hər kəsə belə gözəl ev qismət eləsin. Qiymət şirin bir qiymət. 113 min manata. Dəyərli izləyicilərimiz, 65 kvadrat kristal bir yaşayış kompleksində. Kimə maraqlıdır, səhifədə nömrə var. 18 mərtəbəli binanın yerləşir 16-cı mərtəbəsində, sənəd də çıxarış əldədir. Kimə maraqlıdır, səhifədə nömrə var. Əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.